Şəmkirdə bibisinin evini qarət edən şəxs saxlanılıb. Qardaş oğlu cinayəti törətdikdən sonra izi itirmək üçün evi yandırmaqdan belə çəkinməyib. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Şiştəpə kəndində oğurluq edən şəxs tutulub. Aparılan araşdırmalar zamanı müəyyən olunub ki, Şəmkir rayon sakini 23 yaşlı Elşən Həsənov ötən ilin dekabr ayının 28-də yaşadığı Şiştəpə kəndində bibisinə məxsus fərdi yaşayış evinə qanunsuz olaraq daxil olub və oradan 1500 manat dəyərində qızıl zinət əşyalarını oğurlayıb. Davam etdirilən istintak əməliyyat tədbirləri nəticəsində onun cari ilin yanvar ayında da eyni ünvandan 1800 manat nəqd pul və 7000 manat dəyərində qızıl zinət əşyaları oğurlaması və fərdi yaşayış evini yandırmaq istəməsi məlum olub. Şəmkir rayon Şiştəpə kəndində yerləşən evindən oğurluq edən və sonra həmin evin yataq otağını qəsdən yandıran şəxsin onun qonşusu və qardaşı oğlu olan Həsənov Elşən Sabiroğlu olması tərəfimizdən müəyyən edilərək həmin şəxs şübhəli şəxs qismində Şəmkir rayon polis şöbəsinə gətirilmiş və keçirilmiş təxirə salınma istintaq əməliyyat tədbirləri nəticəsində onun oğurluq yolla əldə etdiyi qızıl zinət əşyalarını və pulun bir hissəsi tapılaraq maddi sübut kimi tanınmışdır. Saxlanılaraq istintaqa təhvil verilən Elşən Həsənov oğurladığı qızılların bir qismini lambarda girov qoyduğunu və əldə etdiyi pulları xərclədiyini bildirib. O, cinayət izlərini itirmək üçün evə od vurduğunu da etiraf edib. Fikirləşdim, nətər eləyim ki, bilməsinlər. Aynanı açıb, çərib, tokada beyni töküb də yandırdım. Ancaq yandırım, amma tiz aynanı örtdüm ki, bu tizcə keçsin də hava olmasın, keçsin. Həmən momentdə bu Sumqasın da əşyanı da götürməkdə oydu ki, dedim ki, fikirləşdim, onu yandırıflar deyə gəlir, niyə oradan heç nə uğramayıb? Elşən Həsənovun barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə iş başlanılıb. İstintaq davam etdirilir.